sifətini. Qurtarın bölmüsən, oğurluq eləysən. Qızı qızın əlindən. Qalx ayağa. Sən öl hirşimi çıxmaq adam axtarıram. Çığınayaram səni. Sürüşə buradan. Sizin pulunuzdur? Bəli. Çox sağ olun. Buyurun. Biraz diqqətli olun. Hələlik. Üzr istəyirəm. Heç adınızı da bilmədim. Təşəkkür elədiniz bəs sizdə. Adımı neyinirsiniz ki? Gəl. Hara? Dindirməyə.
Bəli. Çox sağ olun. Buyurun. Biraz diqqətli olun. Hələlik. Üzr istəyirəm. Heç adınızı da bilmədim. Təşəkkür elədiniz bəs də. Adamı neyinirsiniz ki? Salam. Hər şeyi qoyaq bir kənara. Etik qaydalara əsasən içəri xanım daxil olanda ən azından ayağa qalxmaq lazımdır. Əyləş. Lazım deyil. Keçirəm onu sizə. Adınız, soyadınız. Zamanlı Fəxri. Danışın. Nəyi? Hadisənin necə baş verdiyini, evi necə yandırdığınızı, niyə yandırdığınızı. Nə bilim, bir iş yiğidi oldu. Evi elə belə səbəbsiz yandırmırlar, qəhrəman. Qəhrəman yox, Fəxri. Siz çalışın, ifadənizi tam düzgün şəkildə verin. Sizin ifadəniz məhkəmədə vəziyyətinizi yüngülləşdirən bir hal kimi nəzərə alınacaq. Bəlkə mən iş vəziyyətimin yüngülləşdirilməsini istəmirəm. Hörmətli, adınızı da bilmədim. Kapitan Kərim bəyli. Nə rütbəniz, nə də soyadınız gülməli deyil. Siz nəyə güldünüz, mən bilmədim. Siz də mənim sualıma cavab vermədiniz. Evi niyə yandırdınız? Motiv nədir? Ev sahibini tanıyırsınız? Hə, tanıyıram. Nüsrət. Aranızda hansısa bir münaqişə olmayıb? Ulaş, az qala tam yaşında adamdır. Mənim ondan nə işim? Bəs onda evi niyə yandırdınız? Səbəbsiz yer evi yandırmırlar axı. İçkiliydim, ona görə yandırmışam. O boyda kənddə niyə məhz o ev? Çünki ev boş idi. Heç kim yaşamırdı. Qəhrəman. İçkili başa evi yandırmırlar. Bəlkə əsas səbəbi danışasınız. Çünki qəhrəman üşüyürdü, işçiliydim. Ocaq qalamışam. Evi mən yandırmışam da. İndi gəlib təslim olmuşam. Bu sorğu-sual nəyə lazımdır? Niyə bu qədər vaxtdan sonra gəlib etiraf edirsiniz bunu? Mənə elə gəlir ki, siz orada tək olmamısınız. Hı? Oturduğunuz yerdən o qədər fərqsiz görünür, hə? Xeyr. Buradan elə əsl qəhrəmana bənziyirsiniz. Nə qəhrəman söhbətidir? Tanımadınız mı? Yox, polisə birinci dəfədə düşürəm. Siftəmdir. Başa düşmədim. Burada gülməli nə var? Siftəmdir sözünə güldüm. Elə demək olar, siz də mənim siftəmsiz. Birinci dəfədir kimsə sorğu-sual edirəm. Yəni? Yəni, sizin rayona təyinatla gəlmişəm. Bu işin araşdırılması ilə bağlı. İlk işimdir. Hə, təbrik edirəm. Xoş gəlmisiniz. Sizə söz verirəm. Buradan nə vaxt çıxsam, sizə bir dondurma qonaqlığı. Təbrik əvəzinə. Doğrudan tanımadınız mı? Mən sizi hardan tanımalıyım? Rayona gəldiyim ilk gün puluma uğramışdılar. Parkda. Sonra siz pulu alıb mənə verdiniz. Qəhrəman. Yadıma düşdü. Mən də deyirəm buna qəhrəman söhbətidir.
İndi isə gərək əsas məsələyə. Evi niyə yandırdınız? İşçiliydim, tək yandırmışam. Sərxoş idim. İndi də peşman olub gəlib etiraf elədim. Siz gedə bilərsiniz. Çox gözlətmədim. Yox, xoşdur. Oturduğum yerdən buranın havası yaxşıdır, ona görə deyirəm. Əyləşin qəhrəman. Zəhmət olmasa zamanlı Fərhada aid əşyaları gətirin. Zamanlı Fəxri. Bağışlayın, zamanlı Fəxriyə aid əşyaları. Sağ ol. Adınız beynimə qəhrəman kimi yazılıb. Öz adınız yadımda qalmır. Hələ ki sizdən asılı vəziyyətdəyim. Nə qədər istəyirsiniz məzələnin. Danışığınıza fikir verin. Mən danışığıma fikir verirəm. Xahiş edirəm. Tələbinizi öz danışığınızda da tətbiq eləyin. Əyləşin qəhrəman müəllim. Fəxri müəllim. Zərər çəkən tərəf sizdən şikayətçi olmadı. Ondan aldığınız ifadəyə görə sizin işinizə xitam verildi. Siz sərbəst buraxılırsınız. Gedə bilərəm. Nədir indi bir sağola da layiq olmadıq, qəhrəman? Olar qəhrəman telefonunuzdan zəng eləsin. Bu dəfə təşəkkür eləyəcəm, söz verirəm. Buyur. Müştəqardasan? Maşın haradadır? Tez ged onu götür gəl polis idarəsinə. Can sağlığı çıxıram eşit. Dostumun nömrəsidir. Tez elə. Sağ ol dost. Sərhəddə keçmin. Bağışlayın cənab kapitan. Xanımlara cənab deyilmir. Nətər müraciət edeyim? Kapitan Kərim bəyli. Çox sağ olun kapitan Kərim bəyli. Sabahın xeyir nənə. Sabahın xeyir. Hər səhər istəyirəm səndən tez oyanım, çayı özüm dəmliyim. Maşallah olsun nənə, imkan vermirsən. Gecə üşüməmsən ki, ev soyuqdur. Yox, yaxşıdır. Gecə səndimə qaz kesilib, səhər baxdım qaz yoxdur. Getdim qonşudan soruşdum, dedi bizim qazımız yanır. Demək bizim kartımızda qaz qutarıb. Ev yəsinə zəng elədim, üzrxahlıq istədi, dedi kart məndədir. İndi gətirirəm. Özünə niyə çay süzmürsən? Mən yemişəm mənim balam, sənə nuş olsun. Elə bilirsən narahat yatmısan.
Yox, niyə ki? Sən niyə deyirəm? Adətən yeri dəyişəndə adam biraz narahat olur. Mən özüm də narahatam. Ona görə soruşdum. Rayonda bir cinayət hadisəsi baş verib. Varlı bir adam var. Çağlayıblar onu. Səbəbi elə bir şeydir ki, sənə deyə bilmirəm. Ben ya danışdın onda. Nənə qurban. Bax, işdə nə ağır işlər var. Hamısını qoyursan orada, gəlirsən evə. Rahat dincəlirsən. Oldu? Bilirsən, niyə dedim bunu səninlə? Hə. Təqsirləndirilən oğlan uşaq evində böyüyüb. Buradakı uşaq evində. Yox, Bakıdakı. Oy, yəqin ev yiyəsidir. Kartı gətirin. Gelin. Olar? Salam. Salam. Buyurun xanım. Yastığınız yüngül olsun. Sizin işinizi mən aparıram. İfadənizi almağa gəlmişəm. Axır ki, yadınıza düşdüm. Mən ifadə ala bilərəm? Hə, bəli. Bibi, Nigar, gəlin. Hara? İfadəni təklikdə almalıdır. Gəlin hanım, gəlin. Gəlin əyləşin. Çınar müəllim, nəzərinizə çatdırım ki, verdiyiniz ifadənin səsi yazılır. Yazılır da. Onda danışın da, hadisə necə baş verdi? Biz Yasəmən xanımla restorana getmişdik. Masada oturmamışdan əvvəl əlimi yumaqdan ötəri bir neçə addım uzaqlaşmışdım ki, Yasəmənin səsinə geri çevrildim. Akşın əlində bıçaq vurdu mənə. Yasəməni də vurmaq istəyəndə qızı müdafiə eləməkdən ötəri sinəsindən geri itələdim. Yəqin onda yıxılıb Yasəmən. Dəqiq yadımda deyil, huşumu itirdim. Sonra nə baş verdi bilmirəm. Akşin sizi niyə vurmaq istəsin ki? Əvvəldən nə sədavətiniz olub? Xeyr. Akşinlə mənim nə ədavətim ola bilərdi? Bəs onda niyə vursun sizi? Ola bilər ki, mənim haqqımda ona nəsə deyiblər. Yalandan nəsə çatdırıblar. O da qısqanclıq zəminində vura bilər. Bilmirəm mən. Onun əvəzindən danışmaq istəmirəm. Gedin özündən soruşun. Siz Bəlkə ilə danışdınız. Yasəmən xanım necə oldu, yıxıldı? Akşin Yasəməni vurmasın deyə qızın sinəsindən mən geri itələdim. Onda yıxıldı Yasəmən. Və ümumilikdə hadisə siz danışdığınız kimi baş verib? Bəli. Dəqiq. Əlbəttə. Soruşun Yasəməndən, o da eyni şey danışacaq. Amma Yasəmən xanım hadisəni başqa cür danışıb axı. Necə? Onu mən sizə deyə bilmərəm. İstintaq sirridir. Necə ki, sizin ifadəni də başqasına deyə bilmərəm. Yox. Yasəmən xanım başqa cür ifadə verə bilməz. Daha doğrusu verməz. Xeyr, Çınar mənim. Yasəmən hadisəni məhz başqa cür danışıb. Təəssüf ki, onun özündən ifadə almağa dair imkanım yoxdur. Niyə? Çünki Yasəmən xanım ölüb.
Səninlə danışırlar. Yaman uzun çəkdi. Sən uzun çəkdin, hələ indi başlayıb. Biz gizlətməklə deyil ki. Yəqin polis qız ataya dedi Yasəmənin öldüyünü. Nədir bilmirdiniz ki? Fəxri tibb bacısını çağır, atın özünü yaxşı hiss eləmir. Nə oldu ata? İndi necə hiss eləyirsən özürsən? Narahat olma qızım. Keçdi. Birdən nəsə ürəyim sıxıldı. Çınar müəllim. Verdiyiniz ifadə ilə kifayətlənirəm. Amma hadisənin motivini deyəsən özüm üçün dəqiqləşdirdim. Qızım. Bəli ata. Yaxın dur alnından öpüm. Allah sizə həmişə belə mehriban eləsin. Məryəm xanım, Bəli? rayona getsə gəlin aparım. Yox, sağ olun, taksi ilə gedərəm. Taksiyə nə ehtiyac var? Onsuz da həmin yolu gedirəm. Əyləşin aparım. Hə, siz də rayona gedirsiniz. Bəli. Olar. Olar bir söz soruşum. Buyurun. Atamla nə danışdınız? Daha doğrusu atam nə dedi? Niyə atanızdan özünü soruşmursunuz ki? Soruşmuşam. Bizim bu barədə söhbətimiz də oldu. Sadəcə olaraq bilmək istəyirdim ki, görüm fikrini dəyişib ya yox. Atanız nə demişdi ki sizə? Mən atama təklif elədim ki, gəl biz Akşindən şikayətçi olmayıq. O da gördüm yox, fikri başqadır. İndi bilmək istəyirdim, görüm fikrini dəyişib ya yox. Siz niyə atanızdan şikayətçi olmağını istəmirsiniz? Axı atanızı Akşin bıçaqlayıb. Akşin tutulanda bəyəm atamın yarası tez sağlayacaq. Bu bir. İkincisi də ki, Akşin atamı niyə bıçaqlayıb? Bu ayrı mövzudur. Bütün rayon bilir. Rayon nə bilir ki? Siz bura təzə gəlmisiniz. Ona görə rayondakı söz söhbətlərdən xəbəriniz yoxdur. Heç ürək asan söhbət də deyil. Həm də biz istəmirik söhbət uzansın. O Akşin də kimsəsiz adamdır. Tutulsa ömrü neçə il içəridə keçəcəkdi. Yoldaş da ölüb, qoy çıxsın geçsin rayondan, bizim də qulağımız dincəlsin. 106.3 FM. Fəxri, sənə bir sual verim. Amma xahiş edirəm tam səmimi cavab ver. Buyur. Ola bilərmi ki, sən Akşinin azadlığa çıxmağını ona görə istəyirsən ki, atanın qisasını sonra özün alasan? Hı? Yox, mən sən fikirləşən qəhrəmanlardan deyiləm.
Məryəm. Hı. Nə olub bana? Nənəm, idarədə bugün bir adam var idi. Ha. Onu fikrimdən çıxarda bilmirəm. Xeyr ola, kimdir ki o? Bir hadise olmuşdu. Ona görə saxlanılmışdı. Amma bugün buraxıldı. Xeyr ola, niyə çıxmır ki fikrindən? Özümdən asılı deyil. Qanım yaman qaynadı ona. Nətər qanı qaynadı? Nə bilim, özümə doğma hiss elədim. Elə bil mənə məhrəm bir adamdı. Özü də birinci dəfə görəndən. Neçə yaşı var? 3 yaş böyüydü məndən. Səndən. Nənə, çox uyğun gəlir, Nəyə uyğun gəlir mənim balam? İndiyənə qədər tanıdığım, rast gəldiyim heç bir adama bu qədər doğmalıq hiss eləməmişəm, nənə. Deyirsən, yəni o ola bilər. Nə bilim, o qədər doğma hiss elədim ki özümə. Heç tutulmağını da istəmirdim. Elə yaxşı ki də buraxıldı. Soruşmadın haralıdır? Yox, soruşmadım. Gərək soruşaydın da balam. Atası, anası hardandır, haralıdır? Elə ona görə deyirəm də, nənə, çox uyğun gəlir. Özü uşaq evində böyüyüb. Soruşsan yaxşı idi bala. Peki o da elə sənin kimi ailəsini axtarır. Nə bilim, nənə, ehtiyat elədim. Dedim birdən başqa yer deyər. Tüm təsəvvürlərim hamısı alt üstü var. Soruşmadım. Nətər adamdır? Qara buğdaydı, sarışındı. Ha? Bir dəqiqə. Deyin, nənə, bax, bu oğlandı. Alo. Salam. 24 saylı uşaq evidir. Salam xanım, bəli, nə lazım idi? Sizi polis müstəndiki kapitan Məryəm Kərimbəli narahat eləyir. Kimlə danışıram? Uşaq evin direktorudur danışan. Aybəniz Rzayevadır, buyurun. Aybəniz xanım, bizdə bir iş araşdırılır. 2011-ci ildə sizin uşaq evindən məzun olmuş Veysalov Akşinin şəxsi işi lazımdır mənə. Üzr istəyirəm, bir dəqiqə qeyd edeyim. Veysalov Akşin dediniz, eləmi? Aha, bəli. Məryəm xanım, mən bu uşaq evinə yeni təyin olunmuşam. Ona görə də əvvəlki məzunları tanımıram. Yaxşı olar ki, siz rəsmi müraciət eləyəsiniz. Mən arxivdən götürüb göndərərəm sizə. Onda mən sizin elektron ünvanınıza rəsmi müraciəti göndərim. Zəhmət olmasa qısa müddətdə cavablandırın. Oldu Məryəm xanım. Oldu, sağ olun, təşəkkürlər. Hə, nənə? Nənə, sən bugün naharı mənsiz elə. Mən biraz gecikəcəm. Oldu, yaxşı. Sağ ol. Məryəm xanım. Salam Məryəm xanım. Adım yadınızda qalmayıbsa, qəhrəman da deyə bilərsiniz. Xoş gördük, Fəxri. Tələsirsinizsə apara bilərəm. Bəs tələsmirəmsə? Tələsmirsinizsə, onda kafeyə dəvət edə bilərəm. Səbəb? Səbəb? Çünki tələsmirsiniz. Olar. Buyurun. Aylar geçir, iller geçir, akın olur. Yanlar gelir, dolma olur, yakın olur.
O deyil gəldi. Yanındakı kimdir? Sən o Çınar müəllim Yaseminə girişəndən bunların yanından polis səs girmir. Salam. Buyurun. Ulan polis söhbəti qutarmadı. Yenə xeyir olar. Acam üçün polis söhbət deyil. Elə olsa idarəyə gedərdi. Nəsə ayrı məsələdir. Nə məsələ? Ay nə bilim, Çınar müəllimin oğludur da, nə desən çıxar. Ürəyiniz nə istəyir? Nə yeyək? Hə, mən ac deyiləm, evdən gəlirəm. Amma yaxşı çayınız olsa içərəm. Onda bizə yaxşı bir çay. Rayonda sizi hamı görəndə ayağa qalxır. Mənə sadəcə olaraq maraqlı gəldi. Bu hörməti siz özünüz qazanmısınız, ya valideynlərinizin hesabına? Heç biri. Mənə elə gəlir ki, o sizə görə ayağa qalxdı. Birdən elə bilərsiniz, söz atıram. Elə deyil ha. Gözəlliyinizi nəzərdə tutmuram. Hadisə paqonlarınıza görə baş verdi. Yaxşı dedin, qəhrəman. Yəqin xətrinizə dəymədi. Hər halda bura istintaka gəlməmişik. Arada zarafat eləmək olar. Bizlə danışanda sözü şərbətinlə alırdı. Qabqan görünə dildi götürür. Deyirəm də, polis söhbət deyil. Gör nə ələyəvə düşür. Özü bizi görüb laf qızışıb. Benim Allah edir söhbətlərə, elə Sərnaz xana belə bir müstəntiq gəlin lazım. Sən zarafat elə. Alansa bacı elə söhbəti mətbəxtlərlə eləyər. Atamın yanından gəldim. Nə qədər eləyirik, fikrindən döndərə bilmirik. Sizdən də soruşdum, demədiniz. Atam nə ifadə verdi ki, siz akşını buraxdınız? İndi başa düşdüm. Deməli, siz məni bir stəkan çaya qonaq eləmişsiniz ki, mən sizə istintak sirrini açım, hə? Yaxşı, işdən danışmayaq. Amma Sərvinaz xanımla sizin akşına olan mövqeyiniz mənim çox xoşuma gəldi. Nəcəb siz onun tərəfini saxladınız? Bəs dediniz, işdən danışmayaq. Yaxşı, yaxşı. Yemək də yeməlidir. Amma istəsəz sizi fərqli bir yeməyə dəvət edə bilərəm. Nə yeməyi? Desəm uzun çəkər. Gərək onu özüm hazırlayam əllərimlə. Siz də baxasınız. Orada. Öyle buranın mətbəxində. Bəyəm burada kim istəsə gəlib yemək bişirə bilər? Yox, bura bizim. Hə, siz buranın sahibisiz. Bəli. Məlum oldu. İndi deməli, siz öz aşpazınızın və işçilərinizin gözünün qabağında yemək bişirəcəksiniz, hə? Əlbəttə. Müştəri çox olanda mən ofisiantlara da kömək edirəm. Burada pis nə var ki? Oğlum, vaxtın necə getdiyini heç bilmədim. Mən gedim. Hər şey çox maraqlı idi. Çaya görə təşəkkürlər. Çox sağ ol. Gedək. Ehtiyac yoxdur, özüm gedəcəm. Niyə aparım, düşürdüm də? Yox, piyada gəzmək istəyirəm. Yaxşı, oldu. Hələlik. Sağ ol. Nə oldu? Niyə getmədin? Gözləyirəm, çevrilib baxsa gedəcəm. Getdi mi?
Ha, bu da belə getdi. Salam cənab kapitan. Sizə bir sual verə bilərəm? Salam. Cənab kapitan adətən özü sual verməyə vərdiş edib. Birinci sualı isə onsuz da icazəsiz verdiniz. Maraqlıdır, ikinci sual nə olacaq? İkinci sual. Şam yeməyi barədə nə fikirləşirsiniz? Üçüncü sualın olub-olmayacağı cavabdan asılıdır. Çox yəqin ki, verəcəyim cavab ürəyinizcə olmayacaq. Sözün düzü, yeni tanıdığım bir nəfər məni şam yeməyinə dəvət edəcəyinə söz vermişdi. O da deyəsən unutmuşdu. Bugün yadına düşmüşəm. Dəvətini çoxmu gözlədiniz? Deməzdim. Çünki mənim də yadımdan çıxmışdı. Bugün mesajını oxuyanda xatırladım. Nə fikirləşirsiniz? Gedəsiniz? Bəlkə də elə yerindəcə yox deyərdim. Amma marağımı çəkmək üçün fərqli bir yemək hazırlayacağına söz verdi. Ona da nəsə inanmıram. Yalancı birinə oxşuyur. Təzə tanıyıram. Ona görə də haqqında dəqiq bir söz deyə bilmərəm. Adını bilmək olar? Adını bilmək nəyi dəyişəcək ki? Niyə? Bəlkə fəxr olması bir oğlandır. Nə bilim. Müqəddəs Məryəm deyiləm ki, görən kimi dəqiq tanıyım. Olar bir məsləhət görüm. Buyurun. Yazıqdır. Bir şans verin. Bəlkə imtahandan uzaq çıxdı. Sizin xətrinizə olar. Sonuncu sual. O oğlan saat neçəyə qədər az qalmalıdır? On 19:00-a qədər. Təşəkkür edirəm. Buyurun.
Heyif ki, qonaqlığımız qış fəslinə təsadüf elədi. Yoxsa süfrəni manqalın yanında asacaqdım. Onun nə fərqi var ki? Bina evində doğulub böyüyən qızsan da. Həyiqin daşa torpağa dəyməyib. Əlbəttə fərq var. Nə biləsən? Başla. Bu nə kebabıdır belə? Üçovat kebabıdır. Nuş elə. Allah saxlamış. Ciyardan ayıb deyil. Heç ciyar da səngəllə yeyərlər. Göstərim. Daha deməli, lavaşı açırıq, qoyuruq olsun. İşi götürürük, qoyuruq lavaşı üstünə. Lavaşı yalatırıq, sırf şiir çəkirik. Qoyuruq, qoyuruq, boşalıq. Gördüyün tikilər, ciyar eşyalı, biz buna qarşı çalıb deyirik. Şəhər yerində böyle bir nəzər alsaq, markəzlik olaraq ki, həzmi rahat olsun. Sonra bunu səhərdə Sonra süfrədəki məzələrdən zövqünə görə hansını istəsən buyurub yeyə bilərsən. Onu elə yeysən donacaqdır. Bu kəntalı yeməkdir, kəntalı da yemək lazımdır. Avropanın hər şeyindən razıyam. Bizə bu yemək barəsində heç razı deyiləm onlarla. Narazı olduğun tərəfi nədir? Əşin, nə bilim, evdə yemək pişirmirlər ki, evdən yemək iyi gələcək. Evdən yemək iyi gələr də. Sən belə yeməyə davam eləsən, mən fikirləşəcəm ki, mənim düzəltdiyim cavab sənin xoşuna gəlmədi. Axı, mən ona can qoymuşam. Ürəkli gidə onu. Sənin reseptin dəbə düşsə, dünyada bir də Zərif xanım qalmaz. Əşi, dünyadan bizə nə? Ən azından yaxın gələcəkdən nə səni, nə də məni. Belə təhlükə gözləmir. Hə, nətərli? Bəyəndin? Əladır. Əladsa gedirəm ikinci partiyanda özləm manqala. Bəlkə onu manqalın yanında yeyək. Üşüməzsən? Manqal keçib yeyək. Yox, yanır. Kömrün hissi bəs eləyər. Onu niyə götürsən? Orada üstü yeyərik. Yox, axacıya çəkmirsən. Yaxşı, gedək. Düşsən, deyərsən. Üşünməklə bağlı o gün maraqlı bir status oxudum. Nə yazmışdılar ki? Kim yazmışdı yadımda deyil. Yazmışdı ki, üşüsən özünü yandır. Kim imişsə şair imiş. Onlardan elə sözlər çıxır. Bakıda rəhbərlikdən xahiş eləyəndə ki, mənim işimi rayona dəyişin. Rəfiqələrim hamısı mənə dedi ki, ora nəyə gedirsən də arxacaqsan orada. Getdiyin yer bir ev, bir də iş olacaq. Amma sən demə, rayonda da gününü maraqlı keçirmək olurmuş. Deməli, rayona öz istəyi ilə gəlmirsən. Hə. Nə yaxşı. Bu barədə danışmaq istəmirəm. Nə tür məsləhətdir? Amma dolayı yolla da olsa, haqqımda dediyin tərifə görə təşəkkür edirəm. Dolay niyə? Gizlətmirəm ki. Həqiqətən çox maraqlı keçdi. Hətta mətbəx qəhrəman olduğunu bir gün aşkar elədim. Sabah bazar günüdür də. Deyirəm, bəlkə sabah da görüşək. Gəzməyi maraqlı yeri mən taparam. Sən də öz axtarış, kəşfiyyat işlərinə davam edərsən. Menyuda başqa nə var? Sabah nə pişirəcəksən?
Heyf. Deməli, bugünkü günün marağı yalnız mən pişirdiyim yeməkdə oldu. İncidir? Yox, incimədim. Təəssüfləndim. Səndə bir cəhəti artıq özüm üçün dəqiqləşdirmişəm. Sən zarafat eləməyi bacarmırsan. İdarədə olanda da qəhrəman sözünü incimişdin. Yadındadırsan. Yox, niyə? Mən də zarafat edirəm. Qorxuram zırnıyasan. Mən sən düşündüyün qədər qorxaq insan deyiləm. Ən azından... Seçdiyim peşə də onu deyir. Elə də demək olar. İt! Tırnamadım. Yox, qorxdum. Gedək. Bir şey xahiş eləyəcəm. Buradan geri qayıdasan. Niyə? Bizim küçəyə çatırıq. Görən onlar nənəmə nəsə deyərlər. Deməli, zarafatımdan incidin. Yox, incimədim. Qorxdum, etiraf elədim də. Amma türməyə qoymuşsan. Sabah neçədə görüşürük. Nəsə də istəsən. Onda zəngin gözləyəcəm. Hələlik. Yaxşı. Buyurun. İcazə olar. 102-yə zəng eləyən şəxs müəyyən olundu. Zəngərdən olub, Bakıdan? Xeyr, rayon ərazisindən. Rayon ərazisindən? Bəli. Nömrə sahibi haqqında məlumat. Buyurun. Sağ ol. Bəli. Aybəniz xanımdır? Bəli.
Sizi narahat edən kapitan Kərim bəylidir. Yadınızdadırsa sizdən Veysalov Akşinin sənədlərini istəmişdim. Xanım, çox xahiş edirəm, məni üzürlü sayın, xəbər vermədim. Bizdə təmir başladı, ona görə bütün arxivi, hətta inventarları ambara yığmışıq. Həftə sonunda tamamlanmalıdır. Yaxın günlərdə tapıb mütləq göndərəcəm. Arxivin elektron versiyası yoxdur sizdə? Əslində var, amma hamısını köçürməmişik. Vacib lazımdırsa əgər gedim indi axtarım. Təmir nə vaxtda bitər? Həftə sonu 2-3 günə. Olsun, gözləyərik. Çox sağ olun, təşəkkür edirəm. Amma yadınızdan çıxmasın, xahiş edirəm. Baş üstə. Sağ olun. Bu nömrəyə zəng çatmır. Əgər rəis işdə olsa, yanına gedəsi olsaq, sən getməzsən Fəxri. Niyə? Yaxşı deyil də, üz gözün bu gündə. İstəmirəm görsün. Görsə haqqımızda nə fikirləşir? Doğrudan Fəxri, başımı elə itirmişəm ki, heç soruşmuram da. Üzünə nə olub? Nəysə, ana atanın işinə baxan qız var idi. Hə. O atanın yanına ifadə almağa gələndə rayona mənim maşınımda qayıtdım. Nömrəsi var məndə. Bəlkə zəng eləyim, ondan görəcək. Lap yaxşı. Nömrəsi var, zəng elə də. Allah eləyə işte ola. Alo. Axşamınız xeyir Məryəm xanım. Təsadüfən işdə deyilsiniz? Buyurun. Anamgillər buradadır, gəlmək olar. Əlbəttə, buyurun. Gəlin ana, buyurun. Salam, xoş gördük, buyurun. Axşamınız xeyir. Salam əleykum. Buyurun, əyləşin. Eşidirəm. Cənab kapitan, bu gün mənim dostum Akşin Veysalov, siz onu tanıyırsınız. Hə. Bu adam gün ortadan gedibdi, hələ də yoxdur. Zəng eləyirəm, telefonuna da zəng çatmır. Hara gedib? Deməli, belə oldu da, Akşinə zəng gəldi. Nüsrət, olar mən deyim? Əlbəttə, buyurun. Məryəm xanım. Məryəm xanım. Bizim Rusiyadan bir qonağımız var. Öz dili Rusiya vətəndaşıdır. Adı Leylidir, 22 yaşı var. Qız bugün bu Akşinlə görüşüb. Onlar tanışdılar ki? Əvvəllər bir-birlərini tanıyırmışlar. Elə ona görə görüşüblər. Biz də gözlədik, qız gəlib çıxmadı. Narahat oldum, götürüb anasına zəng elədim. Onda bildim ki, bu qızı bir dəfə oğurlayıblar. Atası biraz imkanlı adamdır, ona görə olubmuş. Qız Akşinlə görüşüb deyin, biz Nüsrətdən soruşduq. Gördük o da bizi kimi narahatdır. Onda qorxuya düşdük ki, Allah eləməmiş. Qızı indi də burada oğurlayarlar. Oturduğumuz yerdə xatıya düşərik. Əmanət uşaqdır da qızım. Mənə başa düşürsən. Elə ona görə bura gəldik ki, nə məsləhət görürsünüz? Neyniyək, harda axtaraq? Bizə necə kömək eləyə bilərsiniz? Bilirsiniz nə fikirləşirəm? Bugün rayonda qatı bir cinayətkar saxlanılıb. O da Rusiya vətəndaşıdır.
Siz Rusiyadan qonağımız var deyəndə fikrim ona getdi. Sizinlə danışdığınızda tam diqqətlə qulaq asa bilmədim. Qızın neçə yaşı var dediniz? 22. 22. Hər halda yetkinlik yaşına çatmış insandır. Deyirsiniz tanışdılar. Bəlkə görüşüb harasa gəzməyə gediblər. Gəlin gözləyək. Məhər bir xəbər çıxmasa 24 saatın tamamında yaxınlaşarsınız, yazılı şəkildə müraciət edərsiniz. Biz də verərik axtarışa. Qızın şəkli var sizdə? Var. Zəhmət olmasa gələndə qızın şəklini də götürərsiniz. Eyni söz sizə də aiddir Müsrət müəllim. Aydındır, aydındır. Məncə bu qədər narahat olmağa dəyməz. Çünki rayonda bu saata qədər elə heç bir cinayət hadisəsi qeydə alınmayıb. Əgər nəsə baş versə, Fəxri, zəng eləyib deyərəm. Hə, çox sağ ol Məryəm xanım. Dairədirsə biz gedək də. Gəlin gedək. Aydındır. Sağ olun. Qızım çox sağ ol. Da bağışladı. Buyurun Sərvinaz xanım, buyurun. Ana, düşün aşağı bir dəqiqə gəlirəm. Məryəm, dedin ki, bir gün rayonda cinayətkar tutubsuz. O kimdə, onun şəkli var, baxmaq olar. Şəkli var, sən onu tanımırsan axı, neyinirsən bax. Nəyə mən baxdım, tanıdın? Yox, oradan tanıyacağım. Diqqətlə baxdım ki, bəlkə rayon adamı olar, tanıyaram, o da yox. Sən nə çox baxdın? Yaraşıb ha? Nə? Makyaj. Güləndə gözlərin qıyılır, bir şey yox kimsə. Hər şey üçün çox sağ ol. Kapitan Kərim bəyli. Bəli, cənab polkovnik. Oldu, cənab polkovnik. İndi göndərim.
Bəli, Fəxri müəllim. Nə əcəb zamanında zəng eləmisiniz? Şam... Alo? Fəxri, sənsən? Nə olub? Haradasan indi? Buradayım, həyətdəyim. Sən işləsən? Hə, nə yaxşı. Xahiş edirəm, tez düş də aşağı. Nə olub? Özünə al. Sakit şəkildə görün ol. Bitirmə özünü. Səsini də qaldırma. Hastadan danış. İstəyirsən sür buradan uzaqlaşaq. Yox, heç yerə getməyək. Danışım sənə. Baş ilə düşdüm, mən özümü polisə təhvil verdim. Ölüm hadisəsi olub? Bilmirəm. Nə olub ki? Maşınla adam vurmuşam. Xəstəxanaya aparmısan? Yox. Elə qəfildən oldu ki, heç bilmədim, nətər oldu. Bir də ayırdım ki, buradayım. Kiməsə demisən? Hadisə harada oldu? İstixanaların yaxınlığında. Vurduğun adam tanıyırsan, kimdir? Akşin. Nağarım. Düşün polisə deyim. Sür hadisəyə yermə. Sür. Nəfəs alır. Anana zəng elə, aparırıq ora. İstəmirəm anam bizi. Niyə? Uzun söhbətdir, sonra deyərəm. Gəl başqa xəstəxanaya aparaq. Yox. Başqa xəstəxanaya aparsaq polisə deyiləcək axı. Nağara bilərəm.
Məryəm, xahiş edirəm, kömək elə. Qapını aç, qoyaq maşına. Aparıq bizə. Tez elə. Nənəm tibb bazı, suda bizə kömək eləyəcək. Həkimi biz evə çağırarıq. Gəl. Akşin. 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 Necəsən Akşin? Mənəm, Məryəmdir. Bura haradır? Akşin, bizi eşidirsən? Mən eşidirsən oğlum? Eşidirəm. Bura haradır? Sən Məryəmgildəsən. Narahat olma. Mən də Məryəmin nənəsiyəm. Özümü necə hiss eləyirsən mənim balam? Mən bura kim gətirib? Təcili yardımdan zəng elədilər. Çatırlar, yoldadılar. Sən get, rəngimə. Gözə görsənmə. Nətərdir? Görmədin, yaxşıdır da. Nənəm də yoxladı. Sınığı zadı yoxdur. Gözə görsənməsən yaxşıdır. Ləngimə get. Və birdən nəsə lazımdır? Nəsə lazım olsa təcili yardım gəlir. Birazdan Nüsrətə də zəng eləyəcəm. Gözə görsənmə. Get sən, get. Get, get. Sigaretin olmaz. Yandırın. Ağrı var. Yox. Dərinə nəfəs alın. Bəs indi ağrı artdı. Yox. Necə oldu yıxıldınız? Nərdivandan yıxılıb. Antena düzəldirmiş. Torpağın üstə yıxıldı, yoxsa beton üstə? Torpağa yıxılıb. Yoldaşınızdır? Xeyr, qardaşım. Həkim, nə məsləhət görürsünüz? Sabah aparaq, hər ehtimala qarşı rentgen, UZI elətdirək. Olar. Məsləhətdir 1-2 saat dincəlsin, sonra apararsınız, səhər apararsınız.
Deyirəm, bu yazığın başına gəlməyən iş qalmadı da. Doğrudan nə yaxşı siz istixana tərəfə getmişdiniz, orada xeyir ola. Mən əraziyə baxış keçirirdim, uşaq səsi gəldi. Daha doğrusu qışqırırdı. Getdim ki, akşam uzanıb yerdə. Soruşdum, dedi, maşın vurub qaçıb. Mən də təcili yardım çağırdım, xət məşğul idi. Vaxt itirmədim, taksi tutdum, gətirdim bizə. Bilirsiniz, mənim nənəm tibb bacısıdır. Allahın rəhmi gəlibdir ki, rastına siz çıxıbsınız. Siz olmasaydınız nə olardı? Allah sizdən razı olsun. Məryəm, mənə sözün yoxdur. Nə sözlə? Qızım, sən axşamdan yalan danışırsan. Məndə də belə imkan olub deyə bilməmişəm. Bax, o maşınla gələn oğlan kim idi? Sən Akşini evə niyə gətirmirsən? Maşında vurub da. Sən polissən, niyə gizlədirsən? Sən məndən nəyə gizlədirsən, bala? Nənə, yadındadır sənə bir oğlan haqqında danışmışdım. Demişdim, eşi bizə düşüb. Demişdim, qanım qaynayır ona. Yada düşdü. Hə. Bu oğlandı, Akşin. Sənədlərinlə maraqlanmışam. O da bizim rayondandı. Valideynlərini də itirib, uşaq evində böyüyüb. Sonra? Sənədlərində yazılıb ki, kiçik bir bacısı olma ehtimalı var. Səhər yerini yığında balışın üstündə saçını götürdüm. DNT-yə göndərəcəm. Mənə elə gəlir ki, bilmirəm. Salam, Sərnaz xanım. Xoş gəlmişsiniz. Buyurun. Salam qızım. Salam. Gəl də. Yo, mən burada gözləyirəm. Buyurun. Çox sağ ol qızım. Çox sağ ol. Çox minnətdaram. Çox böyük yaxşılıq eləmisən. Təşəkkür eləyirəm. Siz də sağ olun. Buyurun. Evdə kim var? Nənəmdir, bir də mən. Nənənin adı nədir? Zöhrə. Lap yaxşı. Xoş gəlmişsiniz. Çox sağ olun Zöhrə xanım. Xoş gününüzə gələk. Məryəm elə bil dedi ki, siz oğlunuzla gəlmişsiniz. Hə, bayırdadır, gözləyir. Məryəm, çıx onu da dəvət elə. Belə şey olar. Buyurun.
Çox sağ ol, sağ ol. Yox, mən içəri nəyə gəlməm? Nənəm çağırır, gəl gedək də. Nənən anamla söhbət eləyəcək. Mənim onların yanında nə işim? Onda gedək həyatda bir stol verim, otur. Burada nəyə gözləyirsən ki? Bəlkə söhbətlər uzun çəkdi. İşə gedirdin? Getmirdim bugün əslində, amma zəng edib çağırdılar. Sən Akşinlə danışdın? Danışmışam, narahat olma. Maşını görmür. Daha doğrusu görüb, amma kimin maşını olduğunu bilmir. Fəxri deyəndə Zöhrə xanım, çaşıb qaldım. Haqqına danışmaq lazımdır. Hər adam eləməzdi. Çox sağ olsun Məryəm qızımızı. Fədakarlıq eləyib, köməklik göstərib. Allah da həmişə ona kömək olsun. Sağ olun. Maşallah. Tərbiyəli bala böyütmüsünüz. Maşallah olsun. Ağı qaradan ayıra bilir. Allah gözəl bir qismətini nəsib eləsin inşallah. Amin. Allah hamının balasını xoşbaxt eləsin. Siz bu rayona Zöhrə xanım təzə gəlmisiniz. Yəqin ki, bizi yaxşı tanımırsınız. Burada mənim oğlum kimin maşından vursaydı, Allah eləməsin. Ölüm halı olsaydı belə, inanmıram ki, kimsə şikayətçi olardı. Çünki hamı mənim verdiyim tərbiyəni də bilir. Cəmaata elədiyimi də. Amma inanın ki, Zöhrə bacı, bu Akşinin adını eşidəndə əlim ayağım titrədi. Elə bil Allah onu bu rayona bizə mərdim azar göndərib. Onun ayağı bu rayona dəyəndən mənim evimdə dinçlik yoxdur. Baxın Zöhrə bacı, qızınız yaxşılıq eləyib. Qapınıza təşəkkürə gəlmişəm. Bunun bir yəsi yoxdur ki, gedib ürəyinin sözünü deyəsən. Getimdir da. Yoxdur, yəsi yoxdur ki, gedib çişinin dibindən çıxanı deyəsən ki, əgər baxmayacaydınsa, qazanıb niyə çöllər atıb cəmatı zülmə qoyursunuz? Birdən Zöhrə bacı, qapınıza təşəkkürə zada gələr, üz verməyin. Ayaq basdığı yeri bədniyyət basır. O qədər qaradaban adamdır ki, elə bil anadan olandan üstünə qarğış dökülür. Birinci dəfə düzü gəlirik Zöhrə xanım. Bilmirəm haqqında nə fikirləşəcəksiniz. Bu Akşin bura gələndən başımıza o qədər oyun açıb ki, nə qədər istəyirəm ki, sakit danışım, onun haqqında söhbət düşəndə özüm əl ala bilmirəm. Baxın, yenə əsəbləşdim. Nə bilim. Çayınızı için soyutmayın. Deyəsən yordum sizi. Yox. Niyə yorursunuz? Bu görün bu qız harda qaldı? Ha, zəhmət çəkməyin. Zöhrə xanım, mən də qalxıram. Yox, xahiş edirəm. Heç olmasa çayınızı için. Tələsməyin. Otur. Doğrudan ne? Sən əgər Sarınaz xanıma deyəcəydinsə, elə dönən axşam deyərdin də. Onda bilmirdim axı nətər olacaqdı. Həm də dedim gizlətməyin mənası yoxdur. Sonra birdən hardansa eşidərdi. Bunu bizim ikimizdən başqa heç kim bilmirsə, hardan eşidəcəkdi ki? Onda kim izah birisi də deyim. Razısansa imzalayaq. Kapitan Kərimbəyli təşəkkür əlaməti olaraq birlikdə şam yeməyi əməliyyatına nə deyir? Hadisə harda baş verəcəkdir? Koordinat dəyişilməz olaraq qalır. Onunla təklif edirəm ki, əməliyyatın adını dəyişib Annenfeld əməliyyatı qoyaq. Belə daha yaxşı səslənir. Qarşı tərəf etiraz etmir. Elə isə əməliyyatın vaxtını müəyyənləşdirək. 20:00. Necədir? Məncə qənaət bəxşdir.
qəbul olundu. Gedirsiniz? Sağ olun. Yaxşı yox. Sağ olun Zöhrə xanım. Şimdi geleceğim. Gel kızım. Nətər oldu? Səni maraqlandıran suallara cavab ala bildin? Heç danışdıq ki. Bayaqdan sərdən ağarsınız? Heç nə. Özüm danışıb, özüm də qulaq asırdım. Arvaddan səs çıxdı ki. Niyə? Başaşmadım. Beləcə oturub lal ördək kimi üzümə baxırdı. Bilmirəm, söhbətim xoşuna gəlmədi, ya özü qara qabaq adamdı. Nəysə. Siz Məryəmlə nə danışdınız? Mənim vurduğum akşam bilmir. Dəqiq. Məryəm elə dedi. Hə, Fəxri? Vaxta var axı hələ. Yarım saat hazırlaşıb çıxacam. Yo, sən gəlmə, özüm gələcəm. Hələlik. Nənə. Ay can. Nənə, Fəxri idi zəng eləyən. Gün orta Sərnaz xanımla gələndə məni şam yeməyinə dəvət eləmişdi. Təşəkkür əlaməti olaraq. Bizə hazırlaşıb ora gedəcəm. Sənə nəsə lazım deyil? Səhər səndən soruşanda Akşın haqqında danışdın. Amma Fəxrin adını çəkmədin. Mən də dərinə getmədim belə. Amma hər şey görürəm. Nə var, nə yox, hiss eləyirəm. Mən istəmirəm sən onunla görüşəsən, mənim balam. Niyə? Anasından xoşum gəlmədi. Nə dedi ki, xətrinə dəydi? Yox, xətrimə dəymədi. O mənim niyə xətrimə dəysin ki? Sadəcə olaraq cümləsinin başı, axırı mən doluydu. Mən beləyəm, mən eləyəm, mənim balalarım, mənim tərbiyəm. Elə bu. Bir də Akşın haqqında danışanda o qədər yetim, yəsiz, kimsəsiz dedi ki, özdə elə nifrətlə dedi. Az qala ürəyimə xəncər saçdılar. Ay mənim balam, bizimki onlarla tutmaz. Maşallah, böyümüsən. Özün qərar verə bilərsən. Amma mənim ürəyimcə deyil. Nəyin şəklini atsan? Məzələnsən, mən şəklə baxdın ağarasıyım. Özlərinə dinən məsləhətli bir şey versinlər, qızıl gül olsun. Yoxdur, zambaq olsun. Hər nədirsə al gəl də, al gəl. Fəxri, məni bağışla, gələ bilməyəcəm. Nənəm icazə vermədi. Hə, tapdın? Əla. Deyəm, dəqiqə soruşum deyirəm. Ama son sinir cüzməyə şam nə qədər götürsün? Nəysə, götür də, bir kutu götür. Alı bu da kabinetin açarı hazırdır. Nə vaxt səsin qalxarsan. Hə, heç nə, gəl. Yaxşı, gözləyirəm. Götür, gəl.
Buyurun. Salam. Salam. Eşidirəm Fəxri. Axşam mesajını alandan sonra geri zəng vurdum. Telefonu söndürmüşdüm. Yeni də zəngimi qapadanda elə bildim yenə nənən icaza vermədi. Sonra gördüm yox. Akşinlə söhbət eləyirsən. Gəlmişdi. Şikayət eləməyə. Mən də xahiş elədim, şikayətini geri götürdüm. Sağ ol. Dəyməz. Eşidirəm Fəxri. Belə baxıram, axşamki hərəkətindən peşman olmuşsun. Elədirsə, niyə qoymurdun ki, Akşinin ərizəsini yazsın? Sən elə düşünürsən ki, mən peşmanım? Hərəkətindən görürəm də. Keç otur da demədin. Əyləş deyilmi? Sadəcə olaraq sən əyləşəndən sonra biz nə haqda söhbət edəcəyik, mən onu bilmirəm. Nə olub mənim? Dünəndən bura nə dəyişdi? Sən həmənki adam deyilsən niyə? Yaxşı, əyləş. Mənim hansı hərəkətim xətrimə dəyib? Harada səhv eləmişəm? Gələndən sualın dalayacam. Kəbir sual da mən verim. Dünən axşam ora niyə gedirdin? Mən bilən sizin istixana işləmirəm. Gözləmirdin mi sualı? Məndən ötürü bir dəqiqə gözlənilməz sual yoxdur. Nə sual versən, hamısının cavabı alır. Sadəcə olaraq başqa şey haqqında fikirləşirdim. Sən axşam gələ bilərdin, oturub şam eləyə bilərdik. Bu sual səni maraqlandırırsa, orada da verə bilərdim. Daha səmimi danışardıq. Axşam gələ bilməməmin səbəbini yazdım da sənə. Mən də inandım. Necələr mənim ora getməyimin səbəbində. Bizə qonaq gəlmişdi Rusiyadan, atamın dostu gibi. Onlar getdi, qız qaldı bizdə. Bizdə qalan birinci gecə gəlinci evə yoxdur. Gedib Akşinlə meşədə veyillənmişdi. Ertəsi gün də evə gəlinci yenə yoxdur. Bacım dedi yenə gedib Akşinin yanına. İstixanıya. Bizim həmin o işləməyən istixanıya. Getməyimin səbəbkarı da oydu, Leyli. Bugün də yola saldıq getdi. Saat kim nə deyib, nə deməyib bilmirəm. Əgər peşman olubsansa, gərək Akşindən xahiş eləməzsin, ərizəsində yazardı. Mən belə baxıram ki, sən Leylidən çox Akşinə əsəbisən. Mən də belə görürəm ki, sən Akşin daha çox maraqlandırır. Elədirsə, mən özüm gəlib Akşinə hər şeyi itiraf eləyərəm. Sən adım yadından çıxdı. Qəhrəman deyirdin axı. Axşam gəlməməyim deyəsən səni əsəbləşdirib deyə söz güləşdirirsən.
Heç kimə heç nə demək lazım deyil. Yalançı qəhrəmanlığa ehtiyac yoxdur. Kapitan Kərimbəyli, sizə bağlama gətiriblər. Dedi ki, özünüz bilirsiniz. Oldu. Buyurun. İcazə olar. Gəl. Təşəkkür ederim. Sağ olun. Güldülər bizim münasibətimizin adıdır. Dedim, yarısı da səndə qalsın.